Bunu da unutmayaq ki, o bizim canımızın bir parçası olmalı. Əgər iman əhli isə Allah Quranda iman əhlini bir-birinin qardaşı deyə adlandırır. Sən öz doğma qardaşının eybini, nöqsanını görsün belə, eşitsin belə, üstün örtməyi, bastırmağa çalışırsan. Ama bu sənin din qardaşındırsa, iman qardaşındırsa, niyə örtməyə çalışmırsan, niyə gizlətməyə çalışmırsan, niyə təklikdə deyib onu islah etməyə çalışmırsan, onu cəmiyyət içərisində abrını aparmağa, onun abrını tökməyə səbəb olursan və qeybətin fəsadlarından, nəticələrindən biri budur ki, əgər insan digərlərinin, başqalarının eyblərini açıb onların hörmətlərini aradan apararsa, Allah da onun xəlvətdə etdiyi günahları aşkara çıxarar, o da xəlq içində, cəmaat içərisində rüsvay olar.